Hörmətli izləyicilər, Gəncə şəhər Abbasiyyə adına xəstəxananın reanimasiya şöbəsində yanğın hadisəsi baş veribdir. Hazırda Fövqəladə Hallar Nazirliyi, eləcə də Daxili İşlər Nazirliyinin əməkdaşları ərazidə fəaliyyət göstərir. İlkin məlumatlara görə bütün xəstələr təxliyə olunubdur. Aldığımız son məlumata görə bir nəfər tüstüdən zəhərlənərək vəfat edib, qadındır. Digər xəstələrin hamısı ərazidən təxliyə edilibdir. Məlumata görə yanğın belə deyək, xəstəxananın zirzəmisindən başlayıb. Sən maşını çıxarda bilirsən. Kim varsa getdir üstünə. Hələ ki rəsmi hər hansı bir məlumat verilməyib. Hadisə yerinə çatanda məlum olmuşdur ki, Abbasiyyə xəstəxanasının zirzəmisində yerləşən ifrədat elektrik şirkətində yanğın olmuş və tüstülənmə olmuşdur. Tüstülənmə xəstəxananın 5 mərtəbəsinin 5-inə də yayılmışdır. Dərhal tərəfimizdən yanğın söndürülmüş və xəstələr təxliyə olunmuşdur. 58 nəfər xəstə tərəfimizdən təxliyə olunmuş, 90 nəfər personal işçisi də təxliyə olunmuşdur. 58 nəfər. Bəli. Xəsarət ölüm var. Bir nəfər xəstə vəfat etmişdir. Araşdırılır, ətraflı məlumat veriləcəkdir. Nə qədər yanğın söndürülür ki, xəstə ilə bağlı yoxsa tüstü ilə bağlı? Tüstü ilə bağlı. Onun araşdırılması gedir. Onu tam dəqiq deyə bilmərəm. Tüstüdən boğulub yoxsa ədəlindən. Fatma, nə qədər yanğın söndürən cəlb olub? Nə qədər canlı yolda var? 5 ədəd yanğın avtomobili, 50 ədəd şəxsi heyət cəlb olunubdur. Ondan əlavə olaraq, regional mərkəzin xüsur işli xilas etmə qüvvələri cəlb olunmuşdur. Onlar tərəfindən də xəstələr təxliyə olunmuşdur.